qəbizliyi var, həm də arıqlamaq istəyir. Ümumiyyətlə, bağırsaqda əgər problemlər varsa, birinci mütləq şəkildə qəbizliyi aradan qaldırmaq lazımdır. Bunun üçün bizə lazım olacaq fruktozan siropu, detoks effekti verir, bağırsağı təmizləyəcək, işlədici deyil, bağırsaq divarının müalicəsinə kömək edəcək. 2 qutu fruktozanla detoksdan sonra bizə kömək edəcək slimming çay, bədəndə olan piyləri parçalayır, içərisinə 40 paketi 40 günlük istifadə üçündür. İştaha kəsərək yox, toxluq hissi yaradaraq bizə arıqlamağa kömək edəcək. Multifiber, yəni 2 qat selloza. Tərkibi alma lifləri, xurma lifləri ilə zəngindir ki, toxluq hissi yaradacaq. İştaha kəsərək arıqlama ümumiyyətlə sağlam arıqlama sayılmır. Bu baxımdan da gördüyünüz dərs halında detoks proqramı və 40 paketli çay və 70 qatlıq tabletlə sağlam şəkildə arıqlaya bilərsiniz. Qeyd edim ki, bu proqramı istifadə edən şəxslərdə itirilən çəki geri qayıtmır və dəri sallanması olmadan sağlam arıqlamağa kömək edəcək. Hamısı da təbii vasitədir.